20-ci əsr Azərbaycan ədəbiyyatının gənc olduğu qədər də poetik, dərin təxəyyülə malik şairlərindən idi Mikayıl Müşfiq. Yaradıcılığının əsas qayəsini insan, onun duyğuları, hissləri təşkil edirdi. Yenə o bağ olaydı, yenə yığışaraq siz o bağa köçəydiniz. Biz də muradımızca fələkdən kəm alaydıq, sizə qonşu olaydıq, deyən şair insanın arzusunu o qədər səlist, aydın ifadə edir ki, sanki oxucunun daxili aləmini duyur, onun deyə bilmədiklərini ifadə edirdi. Rəssam, sevgilimin şəklini gəlçək. Sevgilim gözəldir, sən də gözəl çək. Nazına çatanda fırçadan əl çək. Qoy onun nazını mən özüm çəkim, deyirdi Mikayıl Müşfiq. Əsl sevginin necə dərin bir hiss olduğunu izah edirdi. Bunu ürəyində böyük məhəbbət hissi olmayan insan yaza bilməzdi. Sevginin nəyə qadir olduğunu yalnız bu hissi yaşayanlar Mikayıl Müşfiq kimi tərənnüm edə bilərdi. Ah, mən gündən günə bu gözəlləşən, işıqlı dünyadan necə əl çəkim? Bu yerlə çarpışan, göylə əlləşən dostdan, aşınadan necə əl çəkim? Şeiri ilə o, həyata vurğunluğunu dilə gətirirdi. Həyatın nə qədər dəyərli olduğunu aşılayırdı insanlara. Müşfiqin şeirlərində bir həyat eşqi var, həyat sevgisi var. Onun poetik nümunələri Müşfiqin qəlbinin səsidir, ruhunun səsidir. Müşfiq kiçikdən böyüyə qədər hamının sevdiyi bir şairdir. Müşfiq ən çox sevilən, ən çox xatırlanan, qüdrətli, qüvvətli sənətkarlardan biridir. Hər bir əsəri ilə əbədiyyət qazanıb Mikayıl Müşfiq. Azərbaycan poeziyasının nadir incilərindən sayılan Oxutar, Qal sənə qurban, Sənin gülüşlərin, Maralım, Ana, Küləklər və bu kimi onlarla şeiri onu Azərbaycan ədəbiyyatının əvəzolunmazları sırasına daxil edib. Şəngül, Şüngül, Məngül, Vuruşmalar, Kəndli və İlan kimi hekayələri ilə isə uşaqların qəlbinə yol tapıb. Bütün bunlarla yanaşı, dünya yazıçılarını da Azərbaycan oxucusuna təqdim etmək üçün onlarla xarici əsəri ana dilimizə tərcümə edib Mikayıl Müşfiq. Ömrünün bahar çağında, yazıb yaratmaq arzusu aşıb daşdığı zaman repressiyaya qurban gedən şair 29 yaşında əbədiyyətə qovuşdu. Elə insana, vətəninə sevgisinə qurban getdi şair. Yaşasaydı, nələri yazıb yaratmazdı. Mikayıl Müşfiq o dövrdə, repressiya dövründə 20 dəqiqə ərzində ittiham olunub. Bugünkü gündə 6 yanvar 1938-ci ildə qətlə yetirilib. 20 dəqiqə, mən atamdan eşitmişəm bunları. Yəni 20 dəqiqə ərzində verilən hökm həmən də yerinə yetirilib. Yəni onun biz görməsək də, çünki o 29 yaşında vəfat edib. Ona görə bütün nəsli sürgün ediblər. Yəni ki, onun qardaşı, bacıları, bir qardaşı ilə körpəykən ölüb. Ondan sonra mənim atamın 16 yaşı olub, Müşfiqə görə sürgün olunan. Şairin anım tədbirində ədibin xatirəsini yad edənlər sırasında gənc və istedadlı aktyor Toğrul Rıza da var idi. O, bir aktyor kimi Mikayıl Müşfiqin rolunu canlandırmağın çox məsuliyyətli olduğunu, həm də bundan çox məmnun qaldığını bildirdi. Özümü çox xoşbəxt hesab edirəm ki, böyük şairimizin rolunu oynamaq, canlandırmaq mənə qismət olub. Bu, mənə ad günü hədiyəsi olmuşdu 2006-cı ildə. Bir gün zəng elədi rejissorumuz mənə, Elxan müəllim Cəfərov ki, bəs səni Mikayıl Müşfiqin roluna çəkmək istəyirəm. O qədər sevindim ki, çünki uşaq yaşlarından həmişə Mikayıl Müşfiqə böyük məhəbbətim olub. Müşfiq ədəbiyyat tariximizdə də, xalqımızın yaddaşında da, hamımızın qəlbində də 30 yaşlı çılğın, romantik, xəyallar dünyasında qanadlanan bir gənc kimi qalacaq. Ömrümüzün hər çağında alovlu şairin nurlar kimi saf, axıcı misralarını xatırlayacaq, sözlərinə bəslənən nəğmələri dinləyəcəyik. Sevinç Hidayət, Zaur Dadaşov, Xavər Zayrova, Mədəniyyət Xəbərləri.